Hal-hazırda Səbirabad rayon bazarında dəhşətli yanğın hadisəsi baş verir. Kanal 13 xəbər verir ki, hadisə bir neçə saat öncə Səbirabad bazarında qeydə alınıb. Yanğın baş verən əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadası cəlb edilib və yanğının qarşısının alınması istiqamətində tədbirlər görülür. Yanğının hansı səbəblərdən baş verdiyi isə araşdırmalardan sonra məlum olacaq. Həmin görüntüləri sizlərə təqdim edirik. Gidip öyle. Tamam, hamsi gidecek. Hamsi gidecek. Hamsi gidecek. Hamsi gidecek.